Hoş gördük müəllimlər və müdavimlər. Mən Aysel Mustafayeva sizi Müəllim İnkişaf Mərkəzindən salamlayıram. Sizlərə bildirmək istəyirəm ki, daha bir qrupumuz 3 mart tarixində dərsə başlayacaq. Həm Azərbaycan dili, həm ədəbiyyat qruplarımız, həm onlayn şəkildə, həm əyani şəkildə başlayacaq. Və əyani dərslərimiz Qara Qarayev metrosu, Mehdi Abbasov 13B ünvanı, onlayn dərslərimiz Zoom proqramı vasitəsilə təşkil olunur. Bildirmək istəyirəm ki, şəhid xanımları dərslərimizdən tam şəkildə təmənnasız faydalana bilərlər və hər birini dərslərimizdən faydalanmağa dəvət edirik və əgər qeydiyyatdan keçmək istəyirsinizsə, qoyulan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Video paylaşıb, bəyənməyi unutmayın.